İqtisadiyyatımıza edilən hücumun birbaşa olaraq azanımıza və bayrağımıza qarşı edilən hücumdan heç bir fərqi yoxdur. Axaraz xəbər verir ki, bu sözləri Qurban Bayramı münasibəti ilə xalqa müraciət edən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Stat, burada məqsəd Türkiyəni və Türk millətini təslim etmək, əsir almaqdır. Türkiyəni valyuta məzənnəsi ilə məğlub edəcəklərini hesab edənlər yanıldıqlarını yaxın vaxtlarda görəcəklər.